Operativ qərargah təcili məlumat verdi. Koronaya yoluxanların və ölənlərin sayı açıqlandı. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizə dəstək olaraq abunə olub layiq etdiyiniz üçün sizə təşəkkür edirik. Ən doğru xəbərlə anında sizləri xəbərdar edəcəyik. Azərbaycanda koronavirus infeksiyasına 1099 yeni yoluxma faktı qeydə alınıb. 2404 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan axaraza bildirilib ki, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 18 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 479.814 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 449.047 nəfər müalicə olunaraq sağalıb. 6.433 nəfər vəfat edib. Aktiv xəstə sayı 24.334 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 12.274 nəfərdir. Ötən müddət ərzində isə ümumilikdə 4.814.503 test aparılıb. Deyə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilir. Mərtəbi olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.